İctimai yoxlama verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfə bizim işləyəcəyimiz mövzu isə keçidlərdə əlil arabaları və uşaq arabaları üçün yaradılan şəraitlə bağlıdır. Hazırda Kukla Teatrının qarşısındayıq. Gördüyünüz kimi bu hissədən uşaq və yaxud da əlil arabasının keçməsi həddindən artıq təhlükəlidir. Çünki gördüyünüz bu hissə sürüşkəndir və bu ərazidən keçərkən əlillər olsun, uşaq arabasını tutan qadınlar olsun xəsarət ala bilər. Buranın nə dərəcədə sürüşkən olduğunu yoxlamadan ötürü istərdim telefonu buraxaq. İndi isə biz Nizami küçəsindəki keçidlərdən birindəyik. Buradakı keçidlərdə də həddindən artıq sürüşkən hissə olduğuna görə əlil arabaları və uşaq arabalarını keçirmək bu ərazidə həddindən artıq təhlükəlidir. Təsəvvür edin, burada bir uşaqlı valideyn gəlir və gördüyünüz kimi sürüşkən olduğuna görə tez aşağı gedir. Salih metrosunun qarşısındakı küçə ilə bulvarı birləşdirən keçidlərdən birindəyik. Gördüyünüz kimi bu hissədə ümumiyyətlə uşaq arabaları üçün və yaxud da əlil arabaları üçün heç bir şərait yaradılmayıb. Sual yaranır. Əlil arabasına gələn bir şəxs və yaxud da ki, uşaq arabasına düşmək istəyən şəxslər bu ərazini necə keçəcək? Salih metrosundan bulvara gedən digər bir çıxışdayıq. Gördüyünüz kimi burada da əlil arabası və uşaqların keçməsi üçün lazım olan hissə həddindən artıq sürüşkəndir və təhlükəlidir. Bülbül prospektində yerləşən keçidlərin birinin qarşısındayıq. Buradakı vəziyyət gördüyünüz kimi eynidir. Növbəti çəkiliş etdiyimiz məkan isə Nizami Kino Teatrının qarşısıdır. Burada vəziyyət daha da azalacaqlıdır. Belə ki, gördüyünüz bu hissə həddindən artıq dik olduğuna görə uşaq arabası ilə gələnlər, eyni zamanda əlil arabası ilə gələn şəxslər buradan heç cür keçə bilməzlər. Sonunda isə bu cür yerlərə tikən inşaat mühəndisləri və memarlara bir tövsiyəmiz olsun ki, belə ərazilərdən heç vaxt əlil arabası və yaxud da ki, uşaq arabasında keçmək mümkün deyil. Çünki həddindən artıq sürüşkəndir və dikdir. Bunu biraz daha yönləmli hala gətirsəniz, yəqin ki, bu ərazidən də sözügedən şəxslər istifadə edə bilər.